İki gündür ki, qar yağır, yollar buz bağlayır, yolda qalan avtomobillər bir neçə sual yaradır. Xüsusən, avtomobillərin qışa hazırlığı məsələsi. Sürücülərə hər dəfə xəbərdarlıq edilir ki, nəqliyyat vasitələrinizi qış mövsümünə hazırlayın, əks halda yola çıxmayın. Məlumat açıqlandı ki, bu səbəbdən iki gün ərzində təkcə paytaxtda 50 yol nəqliyyat hadisəsi baş verib. Bu qəzalar da göstərib ki, yollarda qış mövsümünə hazır vəziyyətə gətirilməyən nəqliyyat vasitələri var. Məsuliyyətsiz davranan bəzi sürücülər yola çıxır, ya yolda çətin vəziyyətdə qalır, ya da maşınlar sürüşüb bir-birinə dəyir, nəticə məlumdur. Sürücülər belə hava şəraitində niyə hazırlaşmayıb və ya avtomobillərin qışa hazırlığı deyiləndə ümumilikdə nələr nəzərdə tutulur? Sıradakı sujetimiz bu barədədir, izləyək. Bu kadrlardan gördüklerimiz ötən iki gün ərzində paytaxta və bölgələrə yağan qar nəticəsində yaşandı. Bununla yanaşı yolların buz bağlaması səbəbindən müxtəlif qəzalar da qeydə alındı. Görüntülərdən belə nəticəyə gəlmək olar ki, sürücülər avtomobillərini əvvəlcədən qışa hazır etməyiblər. Qışa hazırlıq deyəndə ilk ağla gələn avtomobillərin şinləridir. Amma çoxları nəinki qış şinlərinə keçməyib, bəziləri hətta istismar müddətini başa vuran şinlərlə avtomobil idarə edirlər. Avtomobildə sürüşmə olub bu qar yağanda şəhərdə? Bəli, bəli, olubdur. Olubdur, ancaq bu həm yollarla bağlı olub, həm də təkərlərin yəni ki, zəif olmağına bağlı olubdur. Niyə qabaqla acil tədbirlər görmədiniz əvvəlcədən? Bu təkərlərin bağlı olmağına görədir. Sabah yəqin ki, qış təkərlərinə keçəcək. Artıq yay təkərləri yer, su, qar olduqda sürüşmələr olur. Gec deyil indi keçmək? Açığı qarın yağmağı biraz bizi gecikdirdi. Mütəxəssislər deyir ki, əslində Bakıda qış o qədər də sərt keçmədiyi üçün əlavə xərç çəkməyə ehtiyac yoxdur. Yəni 4 fəsilə aid yeni şinlər də kifayət eləyir. Paralel olaraq nəqliyyat vasitəsinin sürüşməyə qoymayan detalların da nəzərdən keçirilməsi son dərəcə vacibdir. Qışa hazırlıq tək bununla bitmir. Sürücülərimiz yayda avtomobilin soyutma sisteminə su tökürlər. O da yaddanda elə qalır deyə. Bu da şaxtalı havada avtomobilin mühərrikinə dondurar. Ona görə mütləqdir ki, avtomobilin soyutma sistemini antifrizlə dəyişsinlər. Avtomobilin mühərrik yağları, məsələn, nəzərə almaq lazımdır ki, əgər havalar çox soyuq keçəcəksə, yağ intervalı dəyişmə olacaqsa, mütləqdir ki, duru yağlardan istifadə eləsinlər ki, soyuq havada yağın mühərrikdə dövriyyəsi hər yana çatması daha rahat və daha tez baş verir. Mütəxəssislər deyir ki, yolların buz bağladığı zaman sürücülərin qarşısına çıxan ilk maniyyə zamanı ani tormozlanmadan istifadə olunur ki, bu da olduqca təhlükəlidir. Ani tormozlanmada təkərlər kinitləri və maşın axa bilər, sürüşə bilər. Ona görə mütləqdir ki, mexaniki sürət qutularında çalışmaq lazımdır sürətlər qutusunun pillələri ilə sürət azaltmaq və həmçinin avtomat korobkalarda isə orada xüsusi qış rejimləri vardır ki, hansı ki onlardan istifadə eləmək və yaxud da ki, tiptronika ötürücülərdən istifadə eləmək lazımdır ki, sürətlənməni ani tormozla yox, sürətlər qutusu ilə nizamlamaq lazımdır. Yağışlı, qarlı, şaxtalı havada diqqət edilməli digər məqam isə avtomobillərin drenaj sistemidir. Yay aylarında əksəriyyət nəqliyyat vasitəsini ağacların kölgəsində park etdiyindən, tökülən yarpaqlar səbəbindən bu drenajlar tədricən toz torpaqla dolur, özünü isə qışda göstərir. Drenaj sistemi tutulandan sonra problem yaradır. Dolur salona, ayaq altına su verir. Orada da perdaqnator bloku var, beyin var. Həmən su gedir o su vasitəsindən dolur həmən blokun içərisinə. Akselini verir, maşın sıradan çıxır. Yəni getdiyi yerdə sönədə bilər, maşın xotlamaya da bilər, qəza şəraitdə yarada bilər gedəndə. Bir sözlə, avtomobilin qışa tam hazır vəziyyətdə olması həm həyatımız, həm də cibimiz üçün önəmlidir. Əkbər Əlizadə, Sənan Kərimli, Məhəmməd Hacızadə, ATV Xəbər.